Kartisa salamlar. Deməli bəzilərin narahat edin. Belə bir məqam var ki, Cleverdo-da əgər bir dənə bu akkaunta keçirtmişisə, o bəslənin daxil o da ola bilmirik. Bu səbəbdən Cleverdo-da mən öz akkauntumu keçirtmişəm ə bütün digər daxil olum. Mən öz akkauntumun, deməli Cleverdo da olan hesabındı. Və burada qalırıq. Keçirəm. Mənimə hansı nənəki mesaj gəlib? bəzi çox insanlar deyir ki, Gmaila mesaj gəlməyib. Məsəl üçün bu Gmaila daxil oldum. Səhifəmi yeniləmək istəyirəm. Bu səhifəni yeniləyəndə gördünüz, promoaksi özü gəldi. Və bura daxil olub eyni hər köşəyə yerini gətirirəm. Öncədə olduğu kimi. Yəni bunu vaxt itirmək istəmirəm. Yaxşı, e, deməli bütün prosesləri etdikdən sonra görürsüz biz atdıq ən son səhifəyə harda ki biz Clover-d onu yükləmişik. Amma biz yüklədikdən burda artıq tıklayırıq və məni atacaq. Bu Clover-də açır və mənim öz səhifəm gəlir. Mən nə edirəm? Mən burda daxil olacağam indi öz səhifəmə. Təbii ki, fin kodunuzu xatırlayırsınız, onu bura yazırsınız. Daxil oluram səhifəmə. Səhifəmə daxil olduqdan sonra deməli görürsüz, burada transfer var, hələ aktiv deyil. My profile var, yəni profilimə aid hər bir şey var. Görürsünüz, yazılıb my profile falan. E, və burada aşağıda log out Oradan da tıklaya bilərsiniz. Burdan bir dənə geri dönməyədim. Soru setting var burda, nastroyka, burdan da logout elə bilərsiz. Amma mən ox işarəsi ilə geri dönürəm. Və transaction o da aktiv deyil. Və yuxarıda insan siluetini, o oxşar bir siluet var. Onun üzərinə tıklayaram yuxarıda. Və ən son yazı ən son düyməni aşağıdakı son düyməni tıklayıram və burdan çıxıram. Və burdan çıxandan sonra sizə deməli ən son hansı e, ə jamıldan keçdinizsə nömrə ilə onu bura daxil edirsiniz. E, yəni bu sizin parolunuz sayılır da, belə deyək. E, girişə daxil edirsinizsə və parol daxil edirsinizsə, hansı ki, həmin nömrə ilə qeyd etdiyiniz parol var idi. Deməli, bu parolu da daxil etdikdən sonra tamam edirik, yaşıl düymənə tıklayırsınız. Və burada sizdən artıq yeni FinCut istəyir. Və bura da yeni FinCut-u əlavə edib və təsdiq edirsən. Və sizə atacaq öz səhifənizə. Daxil etdim, təsdiqlədim və davam edirəm. Və bu da deməli bizim Clever doda yeni akkauntumuz bu qədər yana asan bir prosesdir. Hər birinizə uğurlar arzulayıram və mesaj gəlməyən insanlar var ansılar ki, deyəcəm yəni hələ də mesaj gəlməyib. Səhifənizi yeniləyin, yox, yox. Əgər yenə də alınmırsa, DP-nin support bölməsinə yazın, rahat edin sualınızı verin. Ben devam edeceğiz diye ugrular